İcazənizlə, biz isə keçək növbəti sujetimizə. Sujetimiz isə, bu da çox maraqlı interiyerin tərkib hissəsini təşkil edən bir nümunədir. Asma və yaxud dartma tavanlar deyək. Xüsusilə də son dövrlərdə çox populyar olan bir tavanlardır. Uşaq otaqları, hamamlar olsun. Uşaq otaqları, hamamlar, müəyyən bəli. Xüsusilə də ən çox sifariş edilən o səma effektli. Sanki xüsusilə də onların içərisində işıqlar yerləşdirilir. Axşam vaxtı uşaq otağında çox belə gözəl bir görüntü olur. Bilirsən ki, göylərdə uçursan, bəli, baxırsan, gözəl buludlar, çox gözəl efekt yaradır. Buludlar, ay, ulduzlar və s. Açıq səma altında. Açıq səma altında yuxuya getmək. Və xüsusilə də bu dartma tavanlar balaca məkanlar üçün, balaca otaqlar üçün çox yaxşıdır. Çünki vizual olaraq otağı genişləndirir, elə mi? Çox gözəl. Əgər belə bir şey görməmişiksə, dostlar, sujətdən baxaq görək bu hansı formadadır və seçim eləyərkən nələrə fikir verməliyik? Baxaq. Ev interiyerinə canlılıq vermək üçün müxtəlif vasitələrdən istifadə olunur. Onlardan biri də dartma tavanlardır. Fərqli materiallardan hazırlanmış müxtəlif növləri var. Bəs dartma tavan seçərkən nələrə diqqət etməliyik? Keyfiyyət tərkibini və yaxud da keyfiyyət sertifikatının olub-olmadığını yoxlamasına. Çünki adətən dartma tavanlar uşaq otaqlarında və qonaq otaqlarında istifadə olunduğu üçün onlardan xüsusi qoxular gəlir. Onun keyfiyyət tərkibini göstərən sertifikatı olmalıdır. Onların rənginin, davamlılığının hansı printerdə ultraviolet çap olub-olmadığını yoxlamaq lazımdır. Səma şəkilləri, naxışlar, şəbəkələr, belə sifarişlər daha çox olur. İlk növbədə dartma tavan hansı məkan üçün seçdiyinizi nəzərə almalısınız. Təbii ki, burada vacib məqamlardan biri də otağın ölçüsüdür. Çünki onlar məkanı vizual cəhətdən genişləndirə də bilər. Bu zaman forma və rəng çaları vacib rol oynayır. Daxma tavanların iki növü vardır. Həm parlaq və şəkilli daxma tavanlar. İnsan sağlamlığına heç bir təsiri, mənfi təsiri yoxdur. Parlaq daxma tavanların rənglərə görə növləri olur. Işıqlandırılması spot vasitəsilə olur. Şəkilli daxma tavanların üzərinə istədiyimiz bir şəkili çap eləyə bilirik. Parlaq dartma tavanlar daha çox vanna otaqlarında istifadə olunur. Onlar səliqəli görünüş verməklə yanaşı, həm də nəmişliyin qarşısını alır, quraşdırıldığı məkana su axmasına da mane olur. Fəridə Rəhimova, Tural Orucov, Səli Səhər.